Adı müxtəlif dələduzluq əməllərində hallanan deputat Rəfail Cəbrayılovun mandatdan məhrum edilməsi artıq qaçılmaz zərurətə çevrilib. Bu haqda məlumatı Yeni Çağal saytı yazıb. Sayt yazır ki, Rəfail Cəbrayılovun dələduzluğu ilə üzləşərək külli miqdarda maddi zərərə uğrayan iş adamları millət vəkilinin onlara vurduğu ziyanı hələ də ödətdirə bilməyiblər. Saytın yazdığı məlumata görə iş adamlarından fırıldaqla mənimsədiyi yeni həcmli vəsaiti geri qaytarmaqdan müxtəlif bəhanələrlə yayılan Cəbrayılov bununla zərər çəkmişlərin canını boğazına yığıb. Onlar deputatın bu dələduzluğu ilə bağlı parlament rəhbərliyinə müraciət etsələr də bu addım problemin həllinə təsir göstərməyib. Cəbrayılov iş adamlarından alaraq mənimsədiyi pulları niyə qaytarmır? Doğrudanmı o maddi baxımdan bu qədər ağır vəziyyətə düşüb? Qətiyyən, deputatın özünə və qardaşına məxsus biznes şəbəkəsi fəaliyyətdədir və yəqin ki, gəlirləri də stabildir. Ancaq əldə olunan məlumata görə Cəbrayılov Azərbaycandakı sərvətinin qardaşının vasitəsilə Türkiyəyə, konkret İstanbula daşıyaraq burada özünü miskin görkəmdə göstərməyə çalışır. Yəqin belə bir obraza girməklə onu dələduzluğun qurbanı olmuş iş adamlarının bir gün öz şikayətindən vaz keçəcəklərini ümid edir. Yazıda qeyd olunur ki, necə seçilməsindən asılı olmayaraq millət vəkili statusunu daşıyan şəxsin adının dələduzluq əməllərində hallanması dövlətin, hakimiyyətin bölgüsünün öndə gələn ali qanunvericilik orqanının nüfuzuna ciddi zərbə vurur. Ancaq görünən budur ki, iş adamlarına vurduğu zərəri qarşılamaq niyyətində olmayan Cəbrayılov üçün əsas olan dövlətin nüfuzu yox, şəxsi maraqlarıdır. Əks halda o adının, soyadının dələduzluq sinoniminə çevrilməsinə razı olmazdı. Xatırladaq ki, deputatın fırıldaq toruna düşən iş adamlara Cəbrayılovun deputat mandatından məhrum edilməsi, toxunulmazlığının götürülməsi və bu barədə qanun çərçivəsində ölçü götürülməsinə çağırış etmişdilər. Həqiqətən də yerinə düşən təşəbbüsdür. Bu mənada sabiq əmkarı müxtəlif iri miqyaslı dələduzluq əməllərinə görə uzun müddətə azadlıqdan məhrum edilmiş keçmiş deputat Dünyamin Xəlilovun aqibəti Cəbrayılov üçün nümunə seçilə bilər. Qeyd edək ki, məlumatı Yeni Çağ az saytı yayıb.